الركن السادس من أركان الإيمان الإيمان بالقضاء والقدر. İmanın rükünlərindən altıncısı qəza və qədərə iman gətirməkdir. Nəam, al-iman bil-qada-l-qadr lahu maratib arba'a. Qəza və qədərə iman gətirməyin 4 mərtəbəsi vardır. Al-awwal al-ilm an tu'min anna Allah alim kull şey, la yakhfa alayhi şey. Birincisi elm mərtəbəsidir ki, bil-bil iman gətirirsən ki, Allah Azza və Cəllə hər bir şeyi bilir. Ona heç bir şey gizli qalmamışdır. الثاني أن الله سبحانه وتعالى أمر القلم بأن يكتب مقادير كل شيء إلى أن تقوم الساعة فكل شيء مكتوب. İkincisi yazmaqdır ki, iman gətirir ki, Allah Azze ve Celle qələmə əmr edib ki, qiyamətə qədər olacaq hər bir şeyi yazsın və o da hər bir şeyi yazır və heç nə orada əskik deyildir. Nəam. Əl-thəlif, ənnu la yumkin ən yaqa fi mülkin la illə mə aradə Allah. Fə əntə turidə l-an, bə'də dərs, məthələn, təqul, əzhəb ilə s-suq. Şəə Allah ən təzhəb, təzhəb. Şəə Allah ənnək la təzhəb, vəllahi la yumkin ən təzhəb. Üçüncüsü də, üçüncü mərtəbədə odur ki, Allah Azze ve Celle mülkündə yalnız onun istədiyi olur. Yəni onun istəmədiyi bir şey baş verə bilməz. Məsələn, insan dərsdən sonra qalxıb istəyirsən ki, bazara gedəsən. Amma əgər Allah Azze ve Celle sənin getməni istəyirsə, gedəcəksən. Getməyini istəmirsə, getməyəcəksən. Əmalul ibad məxluqa kəl ibad. Qulların əməlləri də onların özləri kimi Allahın yaratdığıdır. Ümin labud an ümin bihazil maratibəl arba'a. Mütləq biz bu 4 mərtəbənin 4-ünə də iman gətirməliyik. Uhsinu zann fillah naqul anna Allah subhanahu wa ta'ala ikhtarani bi an akun min ahli as-sa'ada. Nas'al Allah subhanahu wa ta'ala min fadli lana wa lakum. Birinci bilirik ki Allah aqul anna Allah subhanahu wa ta'ala ikhtarani an akun min ahli as-sa'ada. Yəni biz ona görə sevinirik ki Allah azza ve celle bizləri şükür etməliyik ki bizi xoşbəxt insanlardan idi və iman əhlindən idi və buna görə də Allah azza ve celle şükür edirik. Və ad'u Allah subhanahu wa ta'ala an yuwaffiqni li suluk hadha at-tariq wa yataqabbal minna. Və dua edirik ki Allah azza ve celle bizlərdən bu əməlləri qəbul etsin və bu yolda bizi sabit etsin. Və a'mal li hadha usalli asum atasaddaq attabi' an-nabi sallallahu alayhi wasallam. Və bu yolda da biz özümüzdən çalışmamız lazım. Namaz qılıb, oruç tutub və digər əməllərlə Rasulullah sallallahu aleyhi ve sellemin yolunda devam etmemiz lazımdır. Ve ad'u Allah subhanahu wa ta'ala yujannibna tariq ash-shaqa. Ve Allah'a dua ederiz ki Allah azze ve celle bizi bedbahtların yolundan, yolunu azmışların yolundan korusun. Ve la a'mal bi amal ahli ash-shaqa. Ve bizi o bedbaht insanların əməline uzaq eləsin. Onların əməlini etməyək. Ajma' bayna al-iman wal-amal wallahu a'lam. Ve biz bu halda həm imanla əməli cəm etmiş oluruq, düzünü Allah